Türkiye'nin Əkin və Meşə Təsərrüfatı Naziri Bəkir Pakdəmirli ölkəni cənginə almış meşə yanğınları ilə bağlı konferans keçirib. Bildirib ki, artıq 268 yanğın nəzarət altına alınıb. Hazırda Türkiyədə vəziyyət necədir, meşə yanğınları ilə bağlı mübarizə necə gedir? Yanğın bölgəsinə ezam olunan əməkdaşımız Orxan Qurbanov bu barədə ətraflı məlumat çatdıracaq. Buyur Orxan, eşidirik səni, necəsən, getdiyin yerlərdə nələrə şahid oldun, təəssüratlarını bizimlə bölüş. Salam Əsmər, mən də həm sizi, həm də Baku TV izləyicilərini qardaş Türkiyədən salamlayıram. Bəli, biz də Türkiyədə baş verən yağınlar səbəbindən bura ezam olunduq. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə qardaş Türkiyəyə yardıma gəldik. Əvvəlcə qeyd edim ki, keçən ayın 28-dən Türkiyənin müxtəlif vilayətlərində, müxtəlif bölgələrində baş verən yağınların sayı 240-a qədər yüksəldi. Və 10 gündən artıq bir vaxt keçməsinə baxmayaraq hələ də bu yağınlar tam söndürülmüyüb və hələ də bu yanğınlara qarşı müvafiq tədbirlər görülür və 240 yanğından 235 yanğını demək olar ki tamamilə söndürülüb. Lakin söndürülməsinə baxmayaraq həmin ərazilərdə də hazırda müvafiq soyutma işləri aparılır ki, həmin yanğınlar belə deyək yenidən alovlanmasın. Çünki bu ərazilərdə bizim olduğumuz Muğla vilayətində hava həm çox istidir, həm də küləklidir və bu da yanğının yenidən alışmasına belə desək təkan verir. Və yerdə qalan 5 yanğından da 3-ü istisna olmaqla digər 2-si də artıq tam nəzarət altına alınıb və həmin yanğınların da tamamilə söndürülməsi və həmin ərazidə soyutma işlərinin aparılmasına artıq başlanıb. Və qeyd etməliyəm ki, yanğınlar başlayan ilk günlərdən Azərbaycan qardaş Türkiyəni tək qoymadı və yanğınların söndürülməsinə görə Azərbaycan Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından ibarət qrup qardaş Türkiyəyə yola düşdü və bu bir neçə mərhələni təşkil elədi. Və birbaşa yanğınların aktiv olduğu Muğla vilayətinə gəldi və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da bu ərazidə baş verən yanğınların söndürülməsində yerli aidiyyatı qurumlarla birlikdə aktiv iştirak etdilər və belə deyək yanğınların söndürülməsinə nail oldular. Və qeyd etməliyəm ki, Fövqəladə Hallar Nazirliyinin Muğla vilayətində minə yaxın, daha dəqiq desək 743 əməkdaşı xidmət aparır və 90-dan artıq texnikası, bir ədəd amfibiya təyyarəsi və helikopterləri bu ərazilərdə xidmət aparır. Bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, bugünə qədər əməkdaşlarımızın helikopterlərlə 300 tondan artıq, amfibiya təyyarəsi vasitəsilə isə 600 tondan artıq yanğın baş verən ərazilərə su töküblər və ümumilikdə aviasiyamız Türkiyə səmalarından 1000 tondan artıq yanğın baş verən bölgələrə su töküblər. Yanğının daha çox müşahidə edildiyi Muğla vilayətinin Köyceğiz, Menşete ərazilərində İlandaq silsiləsi adlanan yerlər var. Hansı ki yanğın daha çox həmin ərazilərdə baş verir. Elə bizim qəhrəman Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da birbaşa həmin ərazilərdə xidmət aparırlar. Və bir nüansı da diqqətinizə çatdırmaq istəyirəm ki, hazırda yanğının yenidən baş vermə ehtimalı olan yer Muğla vilayətinin Köyceğiz bölgəsidir. Hansı ki həmin bölgədə də hazırda baş verə biləcək bütün növ təhlükəli hadisələrə görə qabaqlayıcı tədbirlər görülür və 11 kilometr yol boyunca müvafiq aralıqlarla Azərbaycan Fövqəladə Hallar Nazirliyinin texnikaları və canlı qüvvəsi həmin əraziyə yerləşdirilib və bu gecə həmin ərazidə baş verən həmin ərazinin bir neçə nöqtəsində baş verən yanğın da bizim yanğın söndürənlərimiz tərəfindən söndürülüb və yanğının daha da böyüməsinin qarşısını alınıb. Əsmər, bir şey də diqqətinizə çatdırmaq istəyirəm ki, Türkiyənin yanğın baş verən ərazilərində təkcə aidiyyatı qurumlar yox. Eyni zamanda adi mülki insanlar, könüllülər, hamı səfərbər olub və hamı bir nəfər kimi yanğınla mübarizə aparır. Və qeyd etməliyəm ki, yanğının ziyan vurduğu yaşayış məntəqələrinin yaxınlığında xüsusi məntəqələr yaradılıb ki, həmin məntəqələr vasitəsilə həm mülki şəxslər, hansı ki həmin ərazidə baş verən yanğından ziyan görüb, həmin mülki şəxslər, həm də həmin ərazidə xidmət aparan aidiyyatı qurumların əməkdaşları zəruri ehtiyaclarını həmin məntəqələr vasitəsilə həyata keçirə bilərlər. Və bir şey də diqqətinizə çatdırmaq istəyirəm ki, Türkiyədə baş verən bu yanğınlarla mübarizədə əsas hədəf, əsas diqqət elə ilk günlərdən yanğının tam söndürülməsinə nail olmaq deyildi. Həmin yanğınların miqyası o qədər geniş idi ki, onun tam söndürülməsindən əvvəl ilk olaraq həmin yanğınları nəzarətə almaq lazım idi və həmin yanğınların yaşayış məntəqələrinə doğru irəliləməsinin qarşısını almaq lazım idi ki, belə deyək,
yangının vura biləcəyi ziyan maksimum dərəcədə azaldılsın. Çünki bu yangın nəticəsində təxminən 10'a yaxın insan həyatını itirib və meşələrdə bizim müşahidə apardığımız zaman da gözlə görülən hər şey yanıb kül olub və minlərlə canlı heyvan da yangınlar nəticəsində tələf olub. Deməli, dünən Türkiyənin yerli mətbuatında belə bir məlumat yayıldı ki, bugünə qədər baş verən meşə yangınları Türkiyə hökumətinə təxminən 34 milyard 800 milyon dollar vəsait həcmində ziyan vurub. Təbii ki, bu hələ rəsmi rəqəmlər deyil. Və bu rəqəmlərin hesablanması yanğınlar bitdikdən sonra, tam başa çatdıqdan sonra hesablanıb daha dəqiq məlumatlar veriləcək. Lakin bu da ilkin məlumatdır. Və nəzərə alsaq ki, yanğının baş verdiyi bütün ərazilər, Muğla, Marmaris, Bodrum, Antalya, bu ərazilərin hamısı turistik bölgədir. Həqiqətən də Türkiyə kifayət qədər ziyanın dəydiyini deyə bilərik və şükürlər olsun ki, artıq bu yanğınların qarşısı alınıb, bəzi ərazilərdə qeyd etdiyim kimi yanğınlar qalıb və həm Türkiyə yanğın söndürənləri, həm Azərbaycandan bura dəstəyə gəlmiş yanğın söndürənlərin birgə fəaliyyəti nəticəsində inanırıq ki, həmin yanğınların da qarşısı alınacaq və külə dönən həmin meşələrdə yenidən yaşıllaşacaq, həmin ərazilərdə yenidən həyat bərpa olacaq. Əsmər. Təşəkkür edirik Orxan ətraflı məlumat üçün. İnanırıq və ümid edirik ki, tezliklə qardaş Türkiyədə yanğınların tamamilə bitməsi barədə xəbəri ilə ilk səndən eşidəcəyik. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə canlı bağlantıda Türkiyəyə zəm olunan əməkdaşımız Orxan Qurbanov idi. O bizə qardaş ölkədə baş verən meşə yanğınlarla bağlı son vəziyyət barədə məlumat verdi.